Yobacı, varlığın arvadı, ondan sonra quş, qaloş, tasda duran, canlaçanda soruşurlar. Xanım, necün səviyyəli yerdəsiz, hərdəsiz, bizə yazırlar. Nə oldu, bəs acından ölürdüz, bəs TikTok-dan qazanırdız, loxların pulu ilə gəlmisiz, bu necə uşağa baxmaqdır, oturub evində yemir restoran. Az sən nəyvə lazım, kərtənkələdən əmələ gələn, sən nəyvə lazım, ay sıçan quyruğundan doğulan qaşqaldaq. Sən nəyvə lazım? Ərin alıb atıb evə yoluq başlı 18-19 yaşından. Kül başlı. Ancaq işin gücün tumuş yumaq, cırıq cora bütləmək, varatlik bütləmək, arvad yerinə qoyulmamaq, küsüyə çıxılmamaq. Hamıya aid deyil, bu artıq yazana aiddir. Kafe ilə restorana aid eləyə bilməyən çuşka. Elə bir restoranlarda yemək 15 mindir, 20 mindir, kredit çəkib gəlib yiyir cəmat. Valla evdə yipşirmək bundan rastxotludur. Ət alırsan 18 manat kilosu. Çörək alırsan 60 qəpiydən. Evə yemək sifariş verəndə evdə pişirməkdən ucuz başa gəlir.